Paraqraf 30. Azərbaycanın parçalanması. Xanlıqlar arasında tez-tez münaqişələr, müharibələr baş verirdi. Bu ölkəmizi işğal etməyə çalışan xarici düşmənlər üçün əlverişli şərait yaradırdı. Bəzi uzaqgörən xanlar bütün Azərbaycan torpaqlarını vahid dövlət halında birləşdirməyə çalışırdılar. Şəki, Urmiya, Qarabağ və Quba xanlıqlarının Azərbaycan torpaqlarını birləşdirmək siyasəti uğursuz oldu. Hanlıqlar arasında düşmənçilik və qonşu dövlətlərin müdaxiləsi vahid dövlətin yaranmasına mane olurdu. Bundan istifadə edən Rusiya Azərbaycan torpaqlarını işğal etmək planını həyata keçirməyə başladı. Bu planı hələ 18-ci əsrin əvvəllərində Rusiya çarı Pyotr hazırlamışdı. Lakin o zaman xalqımız böyük sərkərdə Nadir Xan Əfşarın başçılığı ilə işğalçıları ölkəmizdən qovmuşdu. İşğalçıların planı baş tutmamışdı. Çünki bu zaman xalqın birliyi və vahid dövlətimiz mövcud idi. 19-cu əsrin əvvəllərində is Azərbaycanda vahid dövlət artıq mövcud değildi. Bu Rusiyanın işğalına şərait yaradırdı. Böyük bir imperiyanın güclü ordusu ilə tək tək-tək qalan kiçik Azərbaycan xanlıqları biri-birinin ardınca işğal edilirdi. İşğalın qarşısını almaq məqsədi ilə Azərbaycanın cənubundakı Qacarlar dövləti Rusiya imperiyasına müharibə elan etdi. Lakin hərbi qüvvələrin sayı və silahların üstünlüyü Rusiyanın qalib gəlməsinə səbəb oldu. 1813-cü il oktyobrun 12-sində Qarabağda Gülistan kəndində Qacarlar dövləti ilə Rusiya imperiyası arasında sülh müqaviləsi imzalandı. Azərbaycan torpaqlarının parçalanmasının başlanğıcı qoyuldu. Azərbaycanın Gəncə, Qarabağ, Şəki, Şamaxı, Bakı, Quba, Dərbənd və Lənkəran xanlıqları Rusiya imperiyası tərəfindən işğal edildi. Xalqımız və torpaqlarımız bölündü. Tariximizin faciələr, soyqırımlar dövrü başlandı. Tarixdə bir çox ədalətsiz müqavilə olmuşdur, lakin Gülustan müqaviləsi daha ədalətsiz və amansız idi. Çünki xalqımızın və torpaqlarımızın bölünməsi, tariximizin bölünməsi, sevincimizin, taleyimizin və mədəniyyətimizin bölünməsi idi. Hökmə böyük olar hər ötən anın. Mühür də bastılar barağa təkrar. Yox, barağın deyil Azərbaycanın köksünə dağ boyda dağ bastı onlar. Bəxtiyar Bahabzadənin Gülistan peyamasından. Gülistan müqaviləsindən sonra Rusiya imperiyası yeni torpaqlar işğal etmək istəyirdi. Əslində onun niyyəti Naxçıvan və İravan da daxil olmaqla qədim Azərbaycan torpaqlarının hamısını, o cümlədən Cənubi Azərbaycan torpaqlarını da işğal etmək idi. Qacarlar dövləti və Azərbaycanın bir sıra xanları isə